Reala baxırsınız, biz hazırda Zəngilanın Ağalı kəndindəyik. Xəbər verdiyimiz kimi bugün Qarabağa səfərimiz zamanı burada baş verən, hazırda həyata keçirilən işlərlə sizi tanış edəcəyik. Hazırda Zəngilanın Ağalı kəndində hava 40 dərəcəyə yaxın olsa da burada qızğın işlər gedir. Çünki burada Ağıllı kəndin, kənd layihəsinin icrası sürətlə həyata keçirilir. Bizə məlumat verdilər ki, artıq 60-dan çox evin təməli qoyulub, artıq tikilmək üzrədir və həmçinin də digər infrastruktur layihələri də həyata keçirilir. Çox istəyərdik ki, bilirik ki, hər kəsin maraq dairəsindədir bu dəqiqə Ağıllı kənd layihəsinin icrasının hansı mərhələdə olması. Ona görə də bizə elə Aqrar İnnovasiya Mərkəzinin direktoru Əkbər Abbasov məlumat verəcək. Xoş gördük sizi. Bu isti günlərdə də iş başında olduğunuza görə bir daha təşəkkür edirik sizə və istəyərdik ki, insanlarımıza məlumat verək ki, bu Ağıllı kəndin icrasını, layihənin icrası hansı mərhələdədir? Siz də xoş gördük bu gözəl Zəngilan torpağında. Bayaq siz qeyd elədiniz o havanın temperaturu ilə bağlı. Doğrudan da havalar isti keçir bu aralar. Amma onu qeyd eləmək istəyirəm ki, düzdür, işlər davam edir. Amma əməyin təhlükəsizliyi şəraitinə tam nəzarət etməklə, qızmar günəş altında çox işçilərə çalışmağa icazə verilmir. Təbii ki, ilk öncə insan sağlamlığıdır. Onu da qeyd eləmək istəyirəm ki, daha əvvəl məlumat kimi qeyd elədiniz, artıq 60-dan çox evin təməli atılıb. Buna da paralel olaraq bir çox sosial binaların, inzibati binaların da təməlləri atılıb. Artıq siz, düzdür, tikintinin biz istiqamət olaraq mən deyim şərq hissəsində dayanmışıq. Ona görə buradan bir tikintisi qismən bitmiş bir neçə evi görürsünüz siz. Amma 20-dən artıq evin artıq ən azından qara işləri belə deyədən arasında beton və daş işləri yekunlaşmaq üzrədir. Artıq bir çox evlərdə ev daxili təmir işlərinə də başlanılıb. Yəni demək olar ki, bizə cənab prezidentin də qeyd elədiyi vaxtda növbəti ilin birinci rübündə biz bu sürətlə getsək bütün işləri vaxtından da tez yekunlaşmağa qadir inşallah. Əsasən Zəngilanın qədim sakinləri, 30 il öncə buradan çıxmış sakinlər çox belə deyək intizardadılar. Sakinlərlə bağlı bu yaxında açıqlamanız olmuşdu. Hansı ki buraya köç etmək istəyənlər, həmçinin də gələnlər, burada Qurban Bayramını keçirənlər. O barədə istəyərdim məlumat verək. Ümumi qeyd eləmək istəyirəm ki, bu 1-ci, 2-ci, 3-cü Ağalı kəndlərində işğaldan əvvəlki dövrdə 1000 nəfər sakin yaşayırdısa, işğaldan sonrakı dövrdəki 30 ilə yaxın müddət ərzində artıq 50% yaxın artım olmuşdur və 1400 nəfərdən artıq sakin var hal-hazırda bu 3 kənd üzrə və onların böyük bir hissəsi geri dönmək istəyirlər öz doğma yurdlarına və təsadüfü də olmadı ki, biz bir neçə gün bundan qabaq onların bir təxmini bir 50 nəfərli qrupunun öz yurdlarına 28 ildən sonra ilk onların gəlməyinə şahid olduq və onlar ilk həm Qurban Bayramı münasibəti ilə, həm də ki, bu əlamətdar hadisə münasibəti ilə qurbanlarını kəsdilər. Bir neçə saatlıq burada oldular, bir necə deyərlər, uzun illərin həsrətini qisməndə olsa çalışdılar ki, özlər yoldaşlarını, öz torpaqlarını görərək nisbətən aradan qaldırsınlar. Doğrudan da çox xoş görüntülər idi və bu tikintiləri görəndə onlar daha da xoşbəxt oldular və görürlər ki, onları çox parlaq həyat gözləyir, maksimum problemlərdən azad olmuş həyat gözləyir, bütün yaxşı şərait onlar üçün dövlət tərəfindən düşünülüb və təbii ki, onların da şərhləri, onların da təklifləri nəzərə alınır. Hətta tikinti meydançasında belə bir çox sualları oldu və o suallar dolğun cavablandırıldı və bizə də xoş oldu ki, artıq onlar bu məsələyə özləri də çox müsbət yanaşırlar. Təşəkkür edirik sizə, uğurlar arzulayırıq bu gərgin iş prosesində. Qeyd elədiyim kimi Şərqi Zəngəzurdayıq və bu ərazilərdə olduqca ürək açan işlər gedir. Yol boyu da biz gələn zamanda müşahidələ edirdik ki, yol tikintisi gedir və insanlar çox həvəslə çalışırlar burada, ən əsası odur. Və biz də istədik ki, bu görüntüləri sizə təqdim eləyək. Arxa fondan da gördüyünüz kimi hazırda da iş prosesi davam eləyir və hava şəraiti düzdür. Bu günlərdə qeyri-sabitdir, ona görə də fasilələr olur günün müxtəlif saatlarında, ancaq yenə də Ağıllı kənd layihəsinin icrası söylənildiyi vaxtda başa çatacaq, bizə belə bildirdilər. Qarabağdan ən son məlumatları, Şərqi Zəngəzurdan ən son məlumatları sizə çatdırmağa çalışacağıq. Gözünüz realda olsun.